Mərkəzi təqdim edir. Prodüserlər Yegor Mixalkov-Kançelovski və Nadir Maçanov. Mən gəncliyimi, sərbəstliyimi belə tez qurban verməyə hazır deyiləm. Bakı, Mən Səni Sevirəm filminin təqdimatı. Bəlkə elə ona ərə gedəsiz. Normal ailə həyatı qurasız. Başla! Mən şəhərə getməliyəm. Bilirəm. Bakıda olmamışım. Sumara. 20 ildən artıqdır, mən səni gözləyirəm. Oh, çox. Çılav, Sumara, bu burada neyinir? Nə işin var sənin? Burada. Çalışın bir ay müddətində bütün işlərinizi yoluna qoyun. Belə qadınlardan kişilərə xeyir gəlməz. Ola yaxşı da. Bu nə adət deyə? Qız anadan olandan başlayırlar ceyiz almağa. Uşaq 19 il deyə. Ay qız, bunu istəyən zad yoxdur. Bakı, Mən Səni Sevirəm filminin təqdimatı Heydər Əliyev mərkəzində. Oktyabrın 23-ü, 24-ü, 25-i, saat 20:00-da.